korkudan her şeyden korunabilir. Özünü özünden koruyan insan. Düşer el gözünden, öler ölmemiş, bədliyi ortaya soruyan insan. Yaraşıq gəlibdi insan cahana. Aqil deyək öz özünü qanana. Düşməz xəcalətə, düşməz ziyana. Yaxşını yamanı arayan insan. İnsanlar üçündür şöhrət də, ad da, şiruyə nə varsa bu kainatda. Ölməzlik qazanar, qalar həyatda. Vətənə, xalqına yarayan insan. Xoş gördük ekran başında oturub Aşıq Pəri Mədisini səbirsizliklə gözləyən istəkli tamaşaçılar. Bəli, bugün sizlərə ən əvvəl insanlığı ilə, sonra yazdığı gözəl bir-birindən dəyərli şeirləri ilə xalqın yaddaşına həkk olan, elinə obasına yararlı insan olan, Göyçən iskili ilə dünyasını dəyişən Göyçənin şair oğlu Sərraf Şiruyədən söz açacaq. Hacıyev Şiruyə Həsənoğlu 1942-ci ildə Göyçə mahalının Basarkeçər rayonunun Daşkənd kəndində şair Həsən Xəyallının ailəsində anadan olub. Yeri gəlmişkən bu il şairin 80 illik yubileyi qeyd olunur. Biz də Aşıq Pəri Mədisinin qızları olaraq, Aşıq Pəri Mədisi olaraq bugünkü verilişimizi şairin xatirəsinə həsr etməyi özümüzə borc bildik. İndi sözü Aşıq Ədalət Nəsibov adına Musiqi Tədris Mərkəzinin direktoru, istedadlı aşığımız Sevil Ədalətə verirəm. Buyur Sevil, meydan sənindir. Vətən yolunda neçə qoç igitlər nə qana düşdü. Deyirək belə hünər meydanından qaçdı qorxaqlar. Qeyrət nə vicdana, nə qana düşdü. Meydanından qaçdı qorxaqlar. Qeyrət nə vicdana, nə qana düşdü ey. Eloba yolunda, vətən yolunda neçə qoç igitlər nə qana düşdü. Meydanından qaçdı qorxaqlar, qeyrət nə vicdana, nə qana düşdü. Möhkəm qur ilqarı dərin qazandı, zamanın sınağı dərin qazandı. Deyirək belə aqil ağlı ilə hörmət qazandı, nadan da güc qüvvət nə qana düşdü. Hörməti qazandı, nadan da güc qüvvət nə qana düşdü. Möhkəm qur ilqarı,
dərin qazandı. Zamanın sınağı dərin qazandı. Aqil ağlı ilə hörmət qazandı. Nadanda güc qüvvətinə qana düşdü. İlqarsız kəslərdən ilqarı bir kəs Elə yaramayan, yanmayan bir kəs Nə qavğaya düşdü, nə qana düşdü Şuraya vədədi Bərəni bir kəs İlqarsız kəslərdən ilqarı bir kəs Elə yaramayan, yanmayan bir kəs Nə qovğaya girdi Şairin şeirlərini söyləmək üçün indi sözü Xına məclislərinə xüsusi gözəllik verən Aşıqpəri Xına qrupunun aparıcısı Həm də Aşıqpəri İnciləri verilişimizin prodüsörü Sona Dərələyəzliyə verək sözü Buyur Sona Həqiqətdən yazdıqlarım Başdan başa yalanıymış Qafil olub bilməmişəm. Haqqın evi talanıymış. Canda ürək bildiklərim, arzu dilək bildiklərim, huri mələk bildiklərim iki başlı ilanıymış. Kimə atsa qəza qarmaq, çətin olar uzaq durmaq. Bugün zildə gəzəm barmaq, sabah pəstə çalanıymış. Bəzən çəkir taca dünya, sonra salır puça dünya. Nə veribsə qoca dünya, bircə-bircə alanıymış. Ay şirüyə, çatdı vədən. Sağalmazdı ağrım zədən, Bəşər əhli gəldi gedən, Təhcə dünya qalanıymış, Təhcə dünya qalanıymış. Bu qədər gəl məni sınağa çəkmə, Elə yaranışdan sınaqdayam mən, Umanım da çoxdur, Küsənim də çox, Axşam da, sabah da qınaqdayam mən. Özüm duymamışam, ağırmış daşım. Qüssədə, kədərdə ötüşdü yaşım. Məndən inciməsin qohum qardaşım. Yaxşı ki, yad dildə, dodaqdayam mən. Sərraf şirüyəyəm, bəd keçir halım. Açılmır düyülüm, çoxdur məlalım. Bir gün eşidəcən, ay qadanalım. Qapsız, bacasız, otaqdayam mən. Aşıqpəri məclisinin Ən fəal üzvü həm də mənim Aşıqpəri məclisimin müavini Südabey Rəvanlı buyursun. Çox sağ ol Pərvanə xanım. Bugünkü günü bizim sevimli şairimiz
Sərəf Şürüyə həsr etdiyiniz üçün. Hamızın bildiyi kimi Göyçə həsrətli, Qarabağ yaralı Sərraf Şüriyənin şeiri az bir zamanda neçə-neçə minlərlə oxucunun rəğbətini, məhəbbətini qazandı. Onun sözlərinə yazılan şeirlər könülləri oxşuyur, eldə obada dolaşır. Belə şair unudular mı? Əlbəttə yox. Sərraf Şüriyəni sözünün qüdrəti, qələminin hikməti yaşadır. Əfsuslar olsun ki, yurt həsrətini şair özü ilə ana torpağa apardı. Ona görə də onun vətən şeirləri insanı xəncərsiz, bıçaqsız doğrayır. Amma inanıram ki, son zamanlar şairin ruhu sevinir. Ona görə sevinir ki, cənnət Qarabağımız bizimlədir. O vətən torpağını bizə qaytaran şəhidlərin ruhu önündə baş əyirəm, qazilərimizə can sağlığı arzulayıram. Bununla belə şairin qələmi bəzən nankorluğa, haqsızlığa qarşı çıxıb, bəzən də ülvi bir məhəbbətdən, dəli bir eşqdən yazıb. Sərraf Şüriyənin məhəbbət şiirlərini oxuduqca elə gəlir ki, bu şiirlər dünya şöhrətli Nizami Gəncəvinin eşq dünyasından bəhrələnib. Nizami Gəncəvi yazır, Eşqdir mihrabı uca göylərin, eşqsiz ey dünya nədir dəyərin? Sərraf Şüriyə yazır, Heç kimə, heç nəyə bənzəməz eşqim, Mənim eşqim sirri qüdrət eşqidir. Mənim eşqim yanar-yanar səngiməz. Küllü aləmlərin heyrət eşqidir. Bax, bu misralarda yaşayır şair. İndi mən sizə hər misrası gözəlliklə, məhəbbətlə dolu olan bir təcrisini söyləmək istəyirəm şairin. Ayın yarısına yar vədə verib, hesablayın, Görün ay yarıdır mı? Buludlu gecələr qoymur görünə, Bilinmir ay bütü, ay yarıdır mı? Bu qəmdə yanağı sarı olacam, Gülüm bülbülü yox, sarı olacam. Yar yaxşı, mən aşıq sarı olacam, Onlar bir kam alıb, ay yarıdır mı? Bir nazənin gəlir ay sinəsinə, elə bil qonubdu ay sinəsinə. Töküb hörükləri ay sinəsinə, bu gələn şüriyənin ay yarıdır mı? Bu gələn şüriyənin ay yarıdır mı? Çox sağ ol, Sürabə xanım, çox gözəl təcrinizi söylədiniz. Sərraf Şüriyə deyir ki, yaxşılıq eyləmək igid işidir. Ortaya yamanlıq atmağa nə var? Xeyrxahlıq min hörmətdir, min savab, şeytan tək aralar qatmağa nə var? Eşit bir hikmət də söyləyim, lələ, tərəqqi vaxtında xor baxma elə, bacar dosta yara, yadı dost elə, dostu beş qəpiyə satmağa nə var? Ay sərraf şüruyə, möhkəm qur himi, tərpətmə qırılar inləyən simi, oxşa könülləri gül çiçək kimi, Tikan tək ürəyə batmağa nə var? Tikan tək ürəyə batmağa nə var? Göyçəmizin istedadlı aşığı Rəfiqə Göyçəli buyursun.
yaş olup mürtler mayuna ümit olup gümanına gelerem ay baram gelerem ay canım gelerem baş koyarım bu ilgara bu ede baş koyarım bu ilgara bu ede ilgarına heybanına gelerem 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 ay balam gelerem ay canım Xalq şairi Zəlimxan Yaqub deyirdi. Şeirin bütün növlərində müvəffəqiyyətlə qələmini sınayan Şüruyə Həsənoğlu, Ustad Aşıq Alı, Aşıq Ələsgər, Xəstə Qasımdan sonra təznis yazmaqda ən ustad sayıla bilərdi. Həqiqətən, Sərraf Şüriyənin kitablarını vərəxladıqca, onun yazdığı təznisləri oxuduqca bunun biz şahidi oluruq. Bir-birindən gözəl,
əvəz olunmaz, təkrar olunmaz təznislərlə boldu kitabı. Mən indi onun bir təznisini söyləyəcəm. Hansını istəyim, sevim, bilmirəm. Bu gözlər qaradır, o gözlər ala. Nə bir rəng qatılıb, nə boyası var. Qüdrətdən yaranıb o gözlər ala. Uçub xanimanım, qalaçam, qalam. Mən harda yaşayam, mən harda qalam. Qorxuram, aldada bəd günə qalam. Məni yaman çəkir o gözlər ala. Gördüm cəmalını, yar aya döndü. Bir günüm çevrilib yar, aya döndü. Şiruyə, dərmansız yaraya döndü. Az qalır canımı o gözlər ala. Az qalır canımı o gözlər ala. Meydan yenə sazındı, həqiqət şınıqlı. Buyur. Dertsiz adam tapamazsan, her
şairin şiirlerini söylemek için istedatlı şairimiz hem de Aşık Pəri Mədisinin kızlarını böyle güzel göyçək giyindiren milli paltarların mahir ustası Elmira Mahal kızı. Buyur. Hörmətlə dinməli dinəndə insan, ağır enməli deyənəndə insan, şahlıq köhlənin əminəndə insan, el açıb dört yanım talamaz deyib. El açıb dört yanım talamaz deyib. Nəsiyyət deyilmi xeyir ilə şər? Bəs niyə düşünməz şüriyə? Bəşər özünə boy verib hər ər oğlu ər özgəsinə meydan sulamaz deyib. Özgəsinə meydan sulamaz deyib. Bir əlim üzüldü ata yurdumdan, o doğma vətəndə bir əlim qaldı. Bir elim yoluma gül çiçək səpdi, yolumu gözləyən bir elim qaldı. Açıldı boynumdan sevginin qolu, açıldı boynumdan sevginin qolu, baxdım camalına gözləri dolu, köhlən at sərt qırmac bir də dağ yolu. Ürəyimdə neçə niskilim qaldı, ürəyimdə neçə niskilim qaldı. Sərraf şuriyəyəm, necə keçinim ürək parçalansa, çox getməz günüm, bakirə qızım tək, ağ göyərçinim üzəyir balam tək. Bülbülüm qaldı, üzəyir balam tək, bülbülüm qaldı. Bir zamanlar Sərraf Şüruyə yazırdı: Haqqım yoxdur bir daha sənə ana deməyə. Bilirsən ki, yanında dilim gödəkdir göyçə. Daha nə cəsarətim, nə də istedadım var. Çaldığım da yalancı zurna tütəkdir göyçə. Səndə yadigar qalıb öycüklərim, daşlarım, çəmənində, düzündə güllü al qumaşlarım. İnan bir bu sözümə, sən üçün göz yaşlarım göllənsə ləpələri ətək ətəkdir göyçə. Şair oğlun həsrətdən xəstə düşüb can verir, min bir dastan bağlayıb vəsvini hər yan verir. Dilim göyçə deyəndə yaralarım qan verir, həsrətindən ürəyim pətək pətəkdir göyçə. Sənin həsrətin ilə dəliyəm, divanəyəm. Sən yanan bir şamsansa mən sənə pərvanəyəm. Düşünmə istəyinə ögeyəm, biganəyəm. Ürəyimdə surətin solmaz çiçəkdir göyçə. Şiruyəyəm damarda çağlayan saf qanım var. Yerdə qanun yoxdursa göydə haqq divanım var. Ömrümün sonunda da ümidim cümanım var. Yanağım yanağına söykənəcəkdir göyçə. Yanağım yanağına söykənəcəkdir göyçə. İndi yenə saza söz verək. Bizim gənc aşıqlarımız Göyçə Ömürlü və Ləman Məhərrəmzadə buyursun. Qadan alım, of qadan alım.
xətrinə ahal topuna Allah amandı, halım yamandı, xeyli zamandı Süfraya azılıp salma Şirin bir süfraya azılıp salma Yersiz sual verir Cavab dayan alma Cavab dayan alma Cavab dayan Mənəmli eyləyib təkəbbür olma Mənəmli eyləyib təkəbbür olma Əl atar yaxana Cahal toxunar Allah amandı Halım yamandı Xeyl zaman Sabahın düş sorağına Bəzək vur vətənin xoş növrağına Zavallar zulama özgə bağına Zavallar zulama özgə bağına Sənin də bağına Zaval toxu Allah amandı, halım yamandı, xeyli zamandı. Cabir Novruzun misralarını xatırlatmaq istəyirəm. Yazır ki, bir vaxt bu dünyada mən olmayanda, məni taparsınız şiirlərimdə. Elə biz də bugün şair Sərraf Şüriyəni şiirlərində yazdığı misralarda Yazdığı nəğmələrdə tapdıq, öz aramızda gördük, canlı gördük. Sərraf Şüriyə öz qələmi ilə, öz əli ilə öz adını tarixə yazan şairlərdəndir. Onun şiirlərini oxuduqca onun böyüklüyünə heyran olmamaq mümkün deyil. İlahi istidadı ilə bizi heyran qoyan şairin vətən yaralı bir şiirini söyləmək istəyirəm. Qoşalaşıb həsrətimin düyünü. Biri Qarabağdır, biri də Göyçə. İki niskili var qəmli könlümün. Biri Qarabağdır, biri də Göyçə. Göyçə nəfəs verir Qarabağ həyat. Göyçə həvəs verir Qarabağ büsat. Qan sızan yaralı cüt qoşa qanat, biri Qarabağdır, biri də Göyçə. Biri sol qolumdur, biri sağ qolum, biri sol yolumdur, biri sağ yolum, biri aran yolum, biri dağ yolum, biri Qarabağdır, biri də Göyçə. Biri söz götürüb, biri kamantar, ələsgər, üzeyir, şair bəstəkar. Mənə ustad olan bu iki diyar, biri Qarabağdır, biri də Göyçə. Sərraf Şürüyəyəm, bu bir cüt sözüm, bu bir cüt sevimliyim, bu bir cüt gözüm.
bu bir cüt müqəddəs ocağım, közüm. Biri Qarabağdır, biri də Göyçə, biri də Göyçə. Bilirəm, mümkünsüz bir arzudur bu. Qaytar illər, məni geriyə qaytar. Heç nəyə yetişməz təsəllidir bu, qaytar illər. Məni geriyə qaytar. Nənəm təzdən büsün bələyə məni. Tutsun hər arzuya, diləyə məni. Tapşırsın yer göyə, pələyə məni qaytar illər. Məni geriyə qaytar. Qaytar uşaq olum. Dil açım, dinim. Yürüyüm, yıxılım. Qalxım, sevinim. O qarğı atıma təzədən minim qaytar illər. Məni geriyə qaytar. Məni şagird eyləm. Tələbə eyləm. Mənə tarix danış. Fəlsəfə söylə. Qocalıq köçünü sən Allah eylə. Qaytar illər. Məni geriyə qaytar. Yadıma düşdükcə ürəyim sızlar. Arxamca su səpib, can deyən qızlar. Şiruyəyəm, qoyma ötə o nazlar. Qaytar illər, məni geriyə qaytar. İndi meydanı yenə saza verirəm. Gənc və istedadlı aşığımız, həm də vətənpərvər bir xanım olan, bu yaxınlarda onun klipinin təqdimatına yığışmışdıq. Həqiqətən hər kəs valeh oldu. Şəhidlərimizə yazılan bir klip idi. Hər birimiz göz yaşı ilə izlədik onu. Ruhiyyə Qarabağlı, buyur, meydan sənindir. Nədən səpələnib uxağının sağına qız Xallar nədən səpələnib uxağının uxağına qız Bir cəcik aş düşəydi yanağının ağına qız Yanağının ağına qız Bir cəcik aş düşəydi yanağının ağına qız İnsafa gel kerem eyle, insafa gel kerem eyle, köylü köylü hemdem eyle, köylü köylü hemdem eyle, o hallar melhem eyle, o hallar melhem eyle, gözlerimin ağına kız, gözlerimin ağına kız, gözlerimin ağına kız. Gözlərimin ağına Yaxın gəl qol boyun ola Yaxın gəl qol boyun ola Çıxaq vətən dağına qız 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 Çıxaq
Çıxaq vətən dağladın, çıxaq vətən dağladın. Yaman darıxmışam səndən ötəri, Əsmər yanağına qurban olum. Gəl, bir kəlmə sözün də məlhəmdir mənə, Şəkər dodağına qurban olum. Gəl, alıbsan əlimdən səbri, dözümü, Üzdə təbəssümü, dildə sözümü, Görmək istəyirəm səndə özümü. Billur buxağına qurban olum. Gəl, dözmək olmur belə cövrü cəfaya, Biganəlik ar deyilmi vəfaya, Ögeylik adını atma ortaya, Doğma qucağına qurban olum. Gəl, sənsən şiruyənin xəyalı hər an, Ömür başa çatdı, pozulmaz peyman, Könlümə yaxından yaxınsan, inan, uzaq sorağına qurban olum. Gəl. Professor Qara Namazov yazırdı. Sərraf Şüruyə həm də təbiət şairidir. O, doğulduğu yurtdan köçkün düşsə də heç vaxt Göyçəni, onun dağlarını, Keyti dağını, Çalmalı dağı, al yaşıl geyinmiş çəmənliklərini, buz bulaqlarını, göy kimi saf Göyçə gölünü unuda bilmir. O yerlərə qovuşmaq ümidi ilə yazıb yaradır. Bir də deyirdi ki, Sərraf Şüruyə nə mövzu axtarır, nə də qafiyə. Mövzu da, qafiyə də özü ona diktə olunur. Sanki Şüruyə Sərraf qələmi ilə onları sənət xalçasına toxuyur. Vətən deyə-deyə Göyçə həsrəti ilə dünyadan köç edən şairin şeirlərini oxuduqca adam doymur, daha da oxumaq istəyirsən. Ancaq hər şeyin əvvəli olduğu kimi, sonu olduğu kimi bugünkü verilişimizin də sonuna yaxınlaşırıq, əziz tamaşaçılar. Bugün dünyadan Göyçə həsrəti ilə köçən Sərraf Şüruyənin xatirəsini andıq. Nə qədər onu yad edə bildik, az da olsa bunu sizdən gələn, siz tamaşaçılardan gələn zənglər, məktublar deyəcək. Mən sonda makyajıma görə Sumqayıtda Nizami Kino Teatrının düz yanında yerləşən mod gözəllik salonuna və xüsusən Könül xanıma təşəkkür edirəm. Və saza keçməmişdən öncə şairin bir neçə misrasını söyləmək istəyirəm. Gəldim sənə, getdim səndən. Qoca dünya, qoca dünya. Yolçu oldum, ötdüm səndən. Qoca dünya, qoca dünya. Sevincindən söz açmadım, kədərindən uzaşmadım, hikmətindən başaşmadım. Qoca dünya, qoca dünya. Şiruyəyəm sözüm qalıb, ocağımda közüm qalıb, oğlum qalıb, qızım qalıb, qoca dünya, qoca dünya. Süfrə təmiz bir adım Mənim şanım şöhrətimdir Mənim şanım şöhrətimdir Vəfalı dost, yaxşı yoldaş Vəfalı dost, yaxşı yoldaş Tükənməyən sərvətimdir Tükənməyən sərvətimdir Tükənməyən sərvətimdir Sərvətimdir, sərvətimdir Vətəndir sevimli yarım Vətəndir sevimli
sevimli yarım, yenilmeyen şah vüqarım, yenilmeyen şah vüqarım. Ümitlerim, arzularım, ümitlerim, arzularım, halkıma məhəbbətimdir, halkıma məhəbbətimdir, halkıma məhəbbətimdir, halkıma məhəbbətimdir. Qayğısıyla bir xoş halam, qayğısıyla bir xoş halam. El verdiyi təmiz salam, el verdiyi təmiz salam. Şuriyəyəm hörmətimdir, şuriyəyəm hörmətimdir. Hörmətimdir, izzətimdir, hörmətimdir, izzətimdir. Şuriyəyəm hörmətimdir.